tutca nomertri. <laughs> Bu günə heç bir canlı yayın alınmır. Yə bilə də bilmirəm. Gə e, zəc gəlir. Gə e, megabaytim qutarır. Gə e, nə bilim səs zəifliyir. <laughs> Yə belədir görəsən. Yoxsa kimsə mənə mane olmaq istəyir. İstəmirlər mən canlı yayıma çıxım. <laughs> 3-cü <laughs> dəfədir çıxıram canlı yayım. <laughs> alınmır ki, alınmır. <laughs> Görürəm gəlirsizmi? Bugünkü əməliyyat barədə biraz danışım. Yəni bugünkü əməliyyatımız böyük əməliyyat idi. Qaraev qorxmaz, xeyirli olsun. Nə xeyirli olsun. Nə xeyirli olsun. Heçcür alınmır bu günkü canlı yayımım. Heçcür alınmıyom. Buyur biraz buraxın başını, bəlkə gələrsiniz. Buyur görüm. E, Mənim ana məmşe deyir ki, görəndəki işlər hamısı düyünə düşüb, burax başını. At yerə. Öz, özü düzələcək. Düyünlər hamısı açıləcək. <laughs> İndi bax atdım sizin. Görüm gəlirsizmi? <laughs> kemi iki nefer geldi. ki, <laughs> Gelin gelin görek ne var, ne deyirsiz, ne demirsiniz. Təli. <laughs> <Deli. gülüyor> <laughs> başlayır oxumağa. Lazım deyil. Xeyr, sənin televizorda fərsasından yaxşıdır. <laughs> Onlar televizorda idilərdən. Salam, salam, salam. Canlı yayı bu 3-cü papuqda eləmişəm ki, gələsiz. <laughs> Bilmem, ee, ben görünür hem görünmür hem. 647. üçüncü papat kadın. Gider bu defa canlı yayımım alına. Göreç, görün kim gelir. Hamınızı salamlayıram. Bu günləri, eee, xocalının e, il dönümüdür, anam günümüzdür bizim. Ağlamaq lazım deyil, amma unutmaq olmaz. Haq ədalət öz yerini tapacaq. Salam doktor Rəşə Mürsəli. Salam, salam, salam. Kəram, Murad Sən Azərimisən? Bəli, mən Azəriyəm. Bu gün Azəriyəm. Türkiyədən burdan salamlar və hamınıza deyirəm. Bu gün Azərbaycanda Xocalının xo Xocalı soyqurumunun ildönümüdür. Yəni bu gün bizdə ə, onun anım günüdür. Siz türklər onu bilirsinizmi? Yəni bilirsinizmi? Hə. Dr. doktor axşamınız xeyir. Necəsiz? Aksessuar, təşəkkür eləyirəm. Aksessuar. Adın nədir? Onu da deyirəm. Hə, yəni bu gün xocalımızın ad anım günüdür. Haq ədalət öz yerin tapacağı, qanımız yerdə qalmayacaq. Bir cədənə ölüm-bitim olmasın. Muharibələr axır hamı düz yola gəlsin. Doktor, mənim e ə mən nə yeyirəm, köp verir. Sən nə yeyirsən, köp verirsə, mən də bağırsağı yoxlatmaq lazımdır. Və bəzən də yediyinizdən çox şey aslı olur. Əgər düzgün qidalanma bilmirsinizsə, o da e, səbəb olur. Heç yadımdan çıxmaz, e, bir xəstə gəlmişdi, İmişlidən gəlmişdi deyəsən. E, yaşlı kişi idi nə 70-dən yuxarı yaşıları idi. Daha adını da biləcəm, bəlkə yadıma gələr, demək istəmirəm, bəlkə istəməz. Hə, o deməli gəlib mənim yanıma. Mən onun mədəsini yoxladım. Məlum oldu ki, mədəsində yarası var və mədəsinə müalicə yazdım müalicə yazdım və dedim get müalicəvi ilə 1 aydan sonra gələrsən. Gəldi 1 aydan sonra, təzədən bunun mədəsinə şlanq qurdurduq. Baxdıq ki, mədəsin yarası qtarı. Hər şey yaxşı, gözəl. Sevinə, sevinə, bunları yola salıram. Otaqdan bayrağı, hə, xoş gəldin, sağ-salamat, şükür Allah'a, yaxşı qətərdin, əməliyyata düşmədin, mədən sağaldı, köpün düzəldi, hər şey yaxşı oldu. Görürəm, qapıdan yola salıb bu çıxmaq istəmir. Elə bil mən buna yol alsam bu dayanıq qapının dalında axır ah, düşə bilmədim. Dedim nə məsələdir? Deyir ki, doktor siz mənə keçən dəfə müalicə yazanda mənə pəhriz dediniz. Pəhrizdə çox şeylər demişsiz. Onların heç biri məyə elə vicmə deyil. Bir də onu soruşmaq istəyirəm. Mənə fanta içməyə yolar. <laughs> 70 neçə yaşlı <yaşındak> bir kişi. <laughs> Bu nə uşağı demirə? <laughs> Bu fantada nə <ne> var bilmirəm. <laughs> <laughs> o qədər gülmüşdüm ki. Yəni bəzən e, yaşlı adam da olsa, başa salırsan ki, bax pəhriz saxlamaq lazımdır. Yeməklərinizə fikir verin. Düzdür, çox çətindir. Mən özüm də heç vaxt saxlamıram. Nə gəldi yeyirəm. E, mənim 57 yaşım var. Siz harda işləyirsiniz? Mən Azərbaycan da Bakıda işləyirəm. Hə, e, yəni mən e, də azə azəriyəm, e, Kerem Murat. E, nə yaşı? Çox gözəl. Bəs onda türkçə niyə yazırsan? <laughs> doktor, məşallah, pozitiv nastroyeniz var. Ə, ə, əməliyyatımız yaxşı keçib, ona bir az pozitivəm, bir balaca deyib gülümsəm. Bir balaca özümü məcburi ə, xoş əhval-ruhiyə gətirirəm, ə, yüklüyürəm. Yəni ə, çox bəzən ə, özünü rus deyəndə rus demişkən baxırsan ki adamın qanı qaralır. Hmm, mən elə şey xoşlamıram. Ona görə çalışıram ki pozitiv olun. O demək deyil ki məndə hər şey yaxşıdır. <laughs> yəni pis şeylər çox olur. Sadəcə olaraq ə, onlara çalışmalıyıq ki yola verək belə və həm xəstələr bizim üstümüzə ə, ümidlə gəlirlər. Əməliyyatdan da çıxanda bütün xəstənin qohum əqrəbəsi sənin üstü və necə gəlirsə, sən onların üzünə gülməlisən. Hər şey yaxşıdır deməlisən ki, onlar rahatdansınlar. Sən əgər sən vəziyyət pisdir, onlar oradacə ölərlər. Olmaz məndə xəstələrlə də elə xəstə görmüşəm. Mənim yox, başqa xəstə, həkimin xəstəsi. Əməliyyatdan ayrılmış xəstə idiib ki, sənin xəstə əməliyyatın çox çətin oldu, belə oldu. E, Pisdi vəziyyət. E, Hələ ordaca xəstə astroloqqa verib. Mən bunu görmüşəm. Bəli, ona görə biraz o işdən həmişə ehtiyatlıyam. Ə, əməliyyatda nə əziyyət çəksən də mütləq xəstəyə pozitiv göstərmək lazımdır ki, o arxayın olsun, xəstə və xəstənin qohum əqrabalarını. <laughs> Bugünkü xəstəni də əməliyyat edəmişik, hər şey yaxşı, əməliyyat qəşəng. Xəstə narkozdan ayılıb, hər şey yaxşı. İndi xahişlə, minnətlə bunları bacı bacısının içəri salmışam ki, görüşsün bacısıyla. Hmm, girib xəstənin üstünə <laughs> Niyə ağlayırsan? Niyə xəstənin üstünə ağlayırsan? Nə var burada ağlamalı? Ay, necə əsəbləşdin? Nə görə gilvəyə baxmıyın? Necə əsəbləşdin sən? Allah ha onun olsun. Bu bir də zülmünlə xəstəni ölürük, dirildiririk, xəstəni əməliyyat eləyirik. Bu güya bunu çox istəyir. Heç kəs bunu istəmir. Bu dən bunu istəyir. Ağlamalı nə var? Əməliyyat olub, müalicə olub, sağalıb da. Burada ağlamalı nə var ki? Əbiləmi, bütün başım, başım pozuldu. Deyincə <laughs> deyirsiz, çox yaxşı nastreynliyəm. Əslində heç yaxşı nastreynli yox, çox əsəbləşdim ona. Xəstənin üstünə durub özünün üstünə də ağlayır. <laughs> Nəyə lazımdı? klinikam Bakıdadır. Azərbaycanda, Bakıdadır klinikam. Çox-çox gözəlsiniz Nərgiz xanım, yaşar. Təşəkkür eləyirəm. Gözəl sizin baxan gözlərinizdir. Salam gözəl həkimim, necəsən? Xaçmazdan salamlar, Gülə, Gülə bacıdığı yadınız alıbsa Gül bacım. <laughs> Təqribən. Doktor, eee, olmaq bu yaxşı aurada olan ıı, doktorun yanında xəstə sağalmaz belə. Bəli, əlbəttə. Bəli. Bu gün yeri gəlmişkən bayaq da danışdım bu söhbəti. Bir xəstəm gəlib şeydən nədə onadı. Instagramdan sizdən <laughs> gələn xəstəm idi. Adını çəkmək istəmirəm, birdən taparsınız. <laughs> hə, gəlib indi əməliyyat zal belə ə və deyir ki, doktor bə biz sizlə maraqlı gəlir. Deyirəm, bəli. Deyir, məni maraqlı gələn odur ki, siz əməliyyatlarda bütün o işliyə işliyə belə ə, o qanlı zəhad belə o hissələri niyə çəkmirsiniz, cəmaata göstərmirsiniz? Deyirəm ə, ki, nə olur ki, onu çəkəndə indi söz alıram da bundan. Deyir, onda sinyanıza xəstə çox gələcək deyirəm əgər oyunla xəstə çox gəlirsə onda sən onların yanına gedərdin də mənim yanıma gəlirdin ki <laughs> Deməli onlar hamısı boş şey idi sə başa düşdünlər. Onun üçün mən gələ kimisə bir özümə, eee, prodüser tutum, eee, menecer tutdum. Dir menecerimə uyuq. Onun kimi mən də özümə bir o, çox e, reklam edən özünü həkimlər özlərinə menecer tutan kimi mən də bir menecer tutmalıyam. Burda əməliyyat xanada dolu da menecerlər düno həkimlər hansı gözləri reklam eləyirlər, menencerlən girirlər əməliyyata. Onlar onu çəkir. Hə, bu da ə, nə bilim danışır. Hə, qırağdan da baxan deyir ki, "A, belə elə. Hə, ki güyə ki bu, sonra da menencerə sən pul verməlisən. O pulu hardan verməlisən? Gələn xəstədən alıb verməlisən, sizlərdən alıb verməlisən." Sən nəyə lazımdı bütün onlar? həmsüz adamı duyan adam, hiss edən adam hamsını özü görür. Bəli, boş şeydir. Yəni ola bilər ki, çox yaxşı da reklam illətdirəsən, menecerdə tutasan, amma heç sənə inam olmasın. Amma mən heç nə eyləmirəm, amma görsüz mənə çox istəyirsiniz. Bəli. Bəli, mən də sizi çox istəyirəm. Adınız nədir? Siz hansı xəstəxanada işləyirsiniz? Ay rövhən. Salaməleykum. İndicə məni tanımırsan. Mmm, ay bolsun sənə. Gəl səhifəmə bax, diqqətlə bax. Aha, belə. Hmm, merhaba doktor, merhaba. Xəstə xəstə olmur, ona baxanlar xəstə olur. Xəstə olur. Günel Səmədova. Orda da harda sə həqiqət var. Oy Cəhan, orucunuzu açdım da edirəm. Rəbbim yar, yardımçı olsun. Çox sağ ol. Eee Cəhan, bu gün çox ağır əməliyyat idi. Onu paylaşacağam. Allahın köməkliyi ilə. Hə, e, yəni şükür Allah'a. Elə bil ki mələklər gördü mənim işimi. Yəqin ki sən dua eləmisən. Çox sağ ol. Allah razı olsun. Salam ay həkim, nə tərsən? Eldəniz qarayır. Eldəniz sən nə tərsən? <laughs> Nə etsən, nə etsən nə? <laughs> Ona görə də pozitiv olmalıdır. Doktor, sizdəki maşallah gülər üzsünüz. Bəli, sən bilsən, ay aksessuar, bu gülənizin dalında nə qədər kədər var. Nə qədər kədər var, sən bilsən. Hı? Onu mənə Oskar düşür əslində. <laughs> əslində mənə Oskar düşür. Hə, Eltenis Qarayev, hardasan? Bakıda. Salam doktor Teymur. Salam ay Teymur. Sən deyəcəsən. Günel Səmədova. Salam, çox gözəlsiz. Təşəkkür eləyirəm. You are the best doctor. Ye, yeah. krea gəncə. Ye. Yeah. Okay. Mhm. <laughs> hello, hello. Salam Nərgiz xanım, necəsiz? Gələriz xanımsız. Əhsən sizə Ayaz Azəri təşəkkür eləyirəm, minnətdaram. Əhsən sizlərə ki, qızıl kimi vaxtınızı ayırıb məndə söhbətə gəlirsiniz. Çox minnətdaram buna görə sizə. Və sizə də həmişə məsləhətim odur ki, ə, çalışın həmişə, eee nə qədər çətin də olsa, işiniz, kəfiniz, əhvalınız həmişə çalışın müəyyən qədər özünüzdə güc qüvvə tapın, onu yola verməyi bacarın, yüklənməyin. Siz yükləndikcə problem problem dalınca gəlir, yadınızda qalsın. Allah Allaha pənah hər bir işdə Sizin reklama ehtiyacınız yoxdur Gülələkbərova. Hə, o də savatlı həkimsiz sizin müalicənizi görmüşəm. Çox sağ ol Gülü, təşəkkür edirəm. Bəlisəvən sevər olsuz da, nə gözəl sırğalarınız var. Təşəkkür edirəm, minnətdaram. <laughs> Qiymətindisəm güləcəyisiniz. <laughs> Bəli. Yalnız da qalsın, ə, hər bir ə, aksesuarın, paltarın qiyməti boş bir şey deyil. Yatdınsta qasın. Əsas onun sizə ıı, yaraşmağıdır. Əgər sizə yaraşmırsa, istəyir bahalı bir şey alsan heç vaq qəşəng olmayacaq. Dəlem, <laughs> tıxtdır. Siz əslən haralısınız? Mən əslən Bakılı. <laughs> Bakılıyam. <laughs> <laughs> Bakıda doğulmuşam, Bakıda da qalasıyam. Heç arada getməy fikrim yoxdur. Həmişə də sizlərin qulluğumdayam. Həmişə də sizlərin e, necə deyirlər, e, köməyinə çatmağa çalışıram həmişə. Ənmişə bacardığım qədər Amma birdən tutmam, tutanda. Ay <laughs> Nərgiz xanım, dəqiq adresinizi yazın, gəlib qə gəlim qəbulumuza. Siz əgər yoxlamaq istəyirsinizsə, sığortaya müraciət edin. Əvvəldən o o barədə də deyim sizə. Sığorta ilə müayinə keçmək hamıya mümkünatdır. Sadəcə olaraq onun üçün müraciət etməlisiniz. Sığorta ilə müraciət edirsiniz və sığorta sizi yönləndirir. Siz növbələrdə durmalı olursunuz, müayinələrdən keçməli olursunuz. Yəni mən bilə istəmirəm, növbədə durmaq istəmirəm. Hə, bu çox uzun oldu, bu belədir, o elədir, o siz necə sığortaya tabes isə o cür də həkim sığortaya tabedir. İnanan Allaha saatlarla qapıda xəstə durur. İstəyir mən ona baxım, mən ona baxa bilmirəm. Ona görək onu sığorta başqa həkimə yönəldir. Onun mənim ixtiyarım yoxdur. Sonra gəlir, başdırır məni. Deyir özü də telefonda danışan həkim sən ona mənə baxmırsan. Deyirəm mən baxa bilmərəm. Mənim ixtiyarım yoxdur. Mən istədiyim kimi işləmək ixtiyarım yoxdur. Sığorta məni idarə edir. Mən öz qaydamla işləməliyəm. Yəni kimə baxa bilərəm, kimə baxa bilmərəm. Yəni onlar mənim özümdən əslı deyil. Onu mənim yerimə o qərar verir, sığorta qərar verir və eyni cürdə xəstələr. Yəni əgər siz yoxlanmaq istəyirsinizsə, müraciətliyin yaşadığınız ərazidə poliklinikaya, o da sizə hara lazımdır öndəldəcək, əgər nə sə lazımdırsa. Yəni sığortayla mən bu həkimi istəyirəm, elə olan şey deyil. Can elə hiss etmişdim bizimkilərdən siz <laughs> Cəbranlılar. Sizinki ay. <laughs> Bəli, mən e, sığortam var, sığortam var. Ünvanınız hardadır? Sığortam var. Get sığortaya müraciət edə ilə özü səni istiqamətləndirəcək. Mən istiqamətləndirməyəcəyəm. You are very nice. Riskimati. Ver thank you veriməc. Uh, thank you very much uh, my name is nergiz uh, i am general surgeon um, i'm from azerbaijan baku uh, Stop. Всё, <laughs> pokədər. So, Bildiyim şeylər bu qədər. Hələ bunu danışmaq istəmirdim. Bu qısa da olsa, da, kəsilməmiş bu canlı yayımım qalsın və bir daha onu demək istəyirəm ki, Instagram-dan gələn bütün xəstələmə, hamısına xüsusi hörmət eləyirəm və onları ona görə sevirəm ki, baxmayaraq ki, mən bütün bu deyilən kimi özümü reklam eləmirəm, amma yenə onlar mənim istimə gəlirlər. Sevirəm sizi çoxlu çoxlu. Özünüzdən muzğayət olun, heç va xəstələnməyin. Öpürəm. Sağ olun, sağ olun, sağ olun.